qaynar xəttdən zərf vurduqda, orada mənə dedilər ki, sənin faktiki qeydiyyatın buraya oldu. Ancaq halbuki mən Bakı şəhərini, qeydiyyatı Bakı şəhərini qeyd etmişdim. Onu dəyişiblər, pul verməməkdən ötəri rayon qeydiyyatı ediblər. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, uzun müddətdir rayon qeydiyyatlı olsa da Bakı şəhərində yaşayır. O, pandemiya ilə əlaqədar yaradılmış karantin rejimi nəticəsində 190 manat bir dəfəlik müavinət üçün müraciət edib və müsbət cavab alaraq 2 ay müavinətdən yararlanıb. Əlavə edir ki, karantin rejiminin uzadıldığı digər 2 ayda isə 190 manat ödənişi ala bilməyib. Vətəndaş qeyd edir ki, ona qeydiyyatda olduğu rayonda karantin rejimi olmadığından ödənişin verilmədiyi deyilib. Mən 20 ildir Bakı şəhərində yaşayıram. Bakı şəhərində qeydiyyatsız yaşayıram. İş yerlərimdə Bakı şəhəri olur. Pandemiya ilə əlaqədar olaraq 2 ay mən 190 man pul aldım. Ancaq 3-cü, 4-cü ayları ala bilmədim. 142 qaynar xəttdə zərf vurduqda, orada mənə dedilər ki, sənin faktiki qeydiyyatın bura yoxdur. Ancaq halbuki mən Bakı şəhərini, qeydiyyatı Bakı şəhərini qeyd etmişdim. Onu dəyişiblər, pul verməməkdən ötəri rayon qeydiyyatı ediblər. Soruşduqda, gəlib burada soruşduqda, Malik adlı şəxsdən soruşduqda, dedi ki, sənin Daxili İşlər Nazirliyindən məlumat verdilər ki, sən Bakı şəhərində rayon qeydiyyatındır, rayonda, faktiki qeydiyyatındır rayonda. Ora zəng vurduqda, onlar dedi ki, bizə sorğu göndəriləndə, biz şəxsiyyət vəsiqəsində göstərilənləri qeyd edirik. Mənim də qeydiyyatım rayonadır. Orada qeydiyyatım olsa da, mənim orada evim yoxdur. Bütün iş yerim, bütün həm ancaq Bakıda olmuşam. Məndən ərzə istədilər, ərzə verdim, araş aldım, araş verdim, hamısı, bütün sənədlər düzdür, qoşdur, verdim. Ancaq mənim ərzəmi qeydiyyata salmadılar. Niyə salmadılar? Məqsədlərini bilmədim. Yəqin ki, mənim pulumu özlərinə götürməkdən ötəri. Sahil Babayev deyir ki, hər kəsə biz pulu verdik, 190 mark pulu faktiki qeydiyyatı olanların hamısına vermişik. Axı, verməmişsiniz, nə qədər insanlara pul verilməyir? Nə qədər insanlar gəlir burada dayanır, hamını aldadıb yola salırlar. Göya ki, qarşı hissə remontdadır. Neçə aydır həmin o vəziyyətdə, həmin o vəziyyətdə. Malik adlı şəxs məni aldadır, neçə dəfə gəlmişəm, məni dala qaytarır, deyir düzələcək, düzələcək, düzəlmir. İki ayın pulunu mən ala bilmirəm. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin aydınlaşdırılmasını və ona verilməyən 2 aylıq 190 manat bir dəfəli müavinətin verilməsini xahiş edir. Möhtərəm prezidentimizdən xahiş edirəm. Mənim 180 manat pulumu verilməsində mənə köməkli etsin. Bizə Müdafiə Nazirliyinin bu öz başlanlığını nəzarət altına alsın, bizə kömək etsin.